Gördüyünüz bu şəxs yalnız sinif otağında deyil, döyüş meydanında da dərs keçməyi bacardı. Şərəfli sözü onun həm sənətini, həm də vətənə xidmətini ehtiva edir. Kimliyini əyan edək. 27 nömrəli tam orta məktəbin informatika müəllimi. Füzuli və Şuşanın azad olunmasına görə medalları ilə təltif olunan 2-ci Qarabağ müharibəsi iştirakçısı Elvin Səlimov. O, 4 ildir ki, müəllim kimi gələcək nəsillərin yetişməsində, əskər kimi isə düşmənə qarşı 44 günlük vətən müharibəsində sinəsini irəli verən şəxsdir. İndi şagirdləri ona baxanda tək müəllimini deyil, həm də qəhrəmanını görür. Elə bunun özü ən nümunəvi örnəkdir. Artıq ötən il əyani dərslərin keçirilməsinə baxmayaraq, o, haqq mübarizəsi başlayan kimi könüllü olaraq döyüşlərə yollanıb. Sentyabrın 21-dən 27-sinə qədər təlimlərdə iştirak etdi. Sentyabrın 27-si artıq çıxış oldu. Biz Füzuli istiqamətində irəlilədik, Füzulidə müdafiəyə oturduq, Alxanlı kəndində. Elə döyüş yolumuz Alxanlı kəndindən başladı. Füzuli istiqamətində döyüşlərdən sonra biz Cəbrayıl, Xocavənd istiqamətində döyüşlərdə iştirak etdik. Sonda Şuşa, Daşaltı istiqamətində döyüşlər davam etdirdik. Düzdür, çətinliklər yaşadıq və s. Amma sonda qələbə sevinci bütün bu çətinliklərin üstündən xətt çəkdi. Elvin Səlimov vətən müharibəsində iştirak edən 671 nəfər müəllimdən biridir. Artıq orada müəllim kollektivi də yaratmağı bacardıq. Müəllim təkcə sübut olundu ki, sinif otağında deyil, həm də döyüş meydanında nümunə olmağı bacardı. Biz təhsil işçiləri də olaraq torpaqların işğaldan azad olunması mübarizəsinə qoşulduq. Ümidvaram ki, bu borcumuzu da yerinə yetirmiş olduq. Elvin müəllim Peşə Bayramını bu gün artıq qalib ölkənin aydınlarından biri kimi qeyd edir. İndi isə bir istəyi qalıb. İlk tədris ili hesab olunur ki, biz bütün torpaqlarımızı işğaldan azad edilmiş formada tədris ilinə qədəmlərimizi qoymuşuq. Təbii ki, şagirdlərimlə birlikdə könüllü olaraq həmin torpaq işğaldan azad olunmuş ərazilərimizə səfərlər təşkil edəcəyik. Müəllim olaraq bu bizim borcumuzdur. Bayramınız mübarək, qəhrəman müəllim. Siz həqiqi səyahət yolunu tapmaqda yol göstərən şəxssiz. Həm müəllim, həm də döyüşçü kimi.